kickboxing üzrə Azərbaycanın çempionatına start verilib. Sadəcə 22-ci dəfə təşkil olunan yarışda paytaxtın 15 klubu ilə yanaşı bölgələrin 30 komandasını təmsil edən idmançılar qüvvələrini sınayırlar. İştirakçıların ümumi sayı isə 600-dən çoxdur. Çempionatda kadetlər, böyüklər ölkənin ən güclüsü müəyyənləşdirirlər. Yarışlar isə fevralın 17-sində yekunlaşacaq. Döyüşün məqsədi ümumi idmanımızın inkişafı üçün nəzərdə tutulub və idmançılarımız bu döyüşdən sonra yığma komandanın tərkibi təkmilləşəcək. Yığma komanda artıq bilinəcək ki, yarı finalistlər, finalistlər, onlar yığma komandamıza cəlb olunacaqlar. İllik yarışlarımız başlayır. Avropa Dünya Kubokları, Dünya Çempionatı, Avropa Çempionatı, həm kişilər arasında, həm gənclər arasında biz getdikcə bu yarışlara bu deməli bu stat verəcəyik.